Peyğəmbər ömrünün son günlərində bir dəstə səhabəsinin köməyi ilə Bəqi qəbristanlığına gedib, ölənlər üçün Allahdan məğfirət və bağışlanma diləyir. Daha sonra məsciddə sübh namazını qıldıqdan sonra bir daha müsəlmanlara Allahın kitabı Qurani Kərim və öz əhli beyt haqda tövsiyələr etdi. Mən sizin aranızda 2 ağır və qiymətli əmanət qoyub gedirəm. Bir Allahın kitabı, digəri isə əhli beytimdir. Onlardan qabağa keçməyin ki, ayrılığa düçar olarsınız və onlarla bağlı səhlənkarlığa da yol verməyin ki, fəlakətə yetərsiniz. Söhbətdən sonra müsəlmanlar Allahın rəsulunu ağlar gözlə evinə doğru yola saldılar. Nəhayət Peyğəmbər Hicrətin 11-ci ilinin Səfər ayının 28-də Mədinə şəhərində əbədiyyətə qovuşdu və öz hücrəsində torpağa tapşırıldı. İmam Əli Peyğəmbərin əbədiyyətə qovuşduğu anı belə xatırlayır. Allahın Peyğəmbəri başı mənim sinəmdə olan halda canını tapşırdı. Mənim əllərim üzərindəykən ruhu bədənimdən ayrıldı və mən əlimi üzünə çəkdim. O Həzrətin qüslünü öz öhdəmə götürdüm. Sonra ev və onun ətrafı ağlayaraq nalə qopardılar. Salam olsun sənə ey Allahın son Peyğəmbəri, ey aləmlərə rəhmət və ey əxlaq nümunəsi. Salam olsun sənə ey mehriban Peyğəmbər, ey yetimlər atası və ey Allahın sevimlisi. Salam olsun sənə və şəhadəti bu günə təsadüf edən cigərparə, cənnət cavanlarının ağası İmam Həsənə. Salam olsun sənə və əhli beytinə. Allahın salam və salavatı olsun kainatın ən şərəflisi Həzrəti Muhammədə. Bax, belə dəyərli tamaşaçılarımız, mən sizinlə sağollaşmıram. Gecə saat 1-də yenidən görüşərik hər biriniz. Allah'a emanet.